Ben hamınızı salamlayıram. İlqarın döyüş yoldaşımı. Və mən sizin hər birinizə təşəkkür edirəm, cənab başçı, hüquq mühafizə orqanları və burada ayaq üstə sizə dayananlar. Biz şəxsən mən İlqardan ötürü bir ayağımın üstündə 5 saat dayanaram. Ona görə ki, İlqar kimi və İlqarın döyüş yoldaşlarının burada günləri tədbirdə iştirak edir. Hansı ki, İlqar igidlik göstərə-göstərə Rövşən Məmmədovun qucağında şəhid olur. Və onun igidliyindən Rövşən sutqalarla danışır. Mən İlqarın, çox danışmayacağım, İlqarın igidliyinə görə yığmışım. O deyir, vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. İlqar, bəli, qayada mamur kimi bitir. Və vətən İlqara oğul deyir və İlqar da vətənə vətən deyir. Bir epizod əməliyyatda olmuşuq İlqarla, sərsək son varın alınmasında. Orada bir 45 dənə oğlan oldu. 93-cü ilin fevralın 26-sı. İlqar elə bir hərəkət eləyib ki, orada düşmənə qarşı. Elə bir hərəkət eləyib ki, biz qorxurduq ki, düşmən vertolyot qaldıracaq, düşməni məhv eləmişdik. Bir dənə bir PKK-dan vardı, o çıxmırdı, qaçmırdı. Mən uşaqlara dedim ki, burada qabil şahidlər var burada, o döyüşdə olan uşaqlar var burada. Dedim, siz mən arxadan gözləyim, mən sürünürəm irəli. Mən süründüm, bir 30 metr irəli süründüm. Düşmən ağacın deyəki sağ tərəfindəydi, mən sağ tərəfi gözləyirdim ki, sağ tərəfi vururum. Düşmən fırlandı kürək üstə, PKK-nı sepi keçdi sola. Mən sola çönəndə gördüm mənim solumda adam var. Hansı ki ora gələsi bir ağaç, bir çöp yox idi ki, onun sürünə sürdə gəlib onun arxasında dayanasan. İlqar nə dost deməmişdi bir-birə, nə qardaş deməmişdi, nə qonşu döyüldü, nə əmoğlu döyüldü. İlqar mana görə gəlməmiş, sünüb gəlməmişdi ora. İlqar öz kişiliyinə, qeyrətinə gəlmişdi ora. Və İlqarın o yəsizlik faktı, ölkənin, hərbinin yəsizlik faktı İlqara ciddiyə görə medal verirlər, təsəvvür eləyin. Vicdanları az da olsa ağrıyıb, buna ciddiyə görə medal verir. İlqar qəhrəman oğlandı. Yəni bu torpaqların, bu vətənin müdafiəsində İlqar kimi oğlanların olmalıydı da. İlqar kimi oğlanı döyüşməyəcəkdi, kim döyüşməliydi ki? Bəli kimisi getməyəcəkdi, kim getməliydi ki? Vətəni kim qorumalıydı ki? Bu gündə dövlətimizə təşəkkür eləyək, başçımıza təşəkkür eləyək ki, bəli, İlqar kimi oğlanların əziyyətini İğnə ilə qazdılar çatdılar üzə. Mehraş kimi oğlanın, vəzir kimi oğlanın, cənab başçı, mən sizə və kollektivimə Tərtər Qarabağ əlilləri, veteranları, şəhid ailələr adından çox təşəkkür edirəm. Allah sizə ömür versin. Və gələcəkdə də bu işləri davam eləməyi sizə xahiş edirəm. Çox sağ olun. Sağ olun.